Salam, hər vaxtınız xeyir olsun. Mətbəximə xoş gəldiniz. Bugün gözəl piroq bişirirəm. Böyürtkənli piroq mannik. Buyurun, baxın, hazırlanmasını göstərim sizə. Əvvəlcə bir qaba, bir stəkan manlı əlavə edirəm, yəni irmik. Üzərinə bir stəkan qatıq əlavə edirəm. Qarışdırıram. Və bir 10 dəqiqə saxlayıram ki, manlı biraz yumuşalsın qatıqda. Ölçüləri həm videonun üzərində, həm də açıqlama bölməsində qeyd edəcəyim. Gördüyünüz kimi tamamilə qarışdırdım və 2 yumurtanı əlavə edirəm bu qarışığa. 1 stəkan şəkər tozu əlavə edirəm. 1 paket qabartma tozu. Üzərinə əlavə edib qarışdırıram. Gördüyünüz kimi heç bir mikserdən istifadə etmədim. Elə-belə qaşıqla qarışdırdım. Və yarım stəkan un əlavə etdim bura. Bir də duru yağ. 60 ml. Yenə də elə qaşıqla qarışdırıb yağladığım tavaya əlavə edirəm. Əvvəlcədən yağlamışdım tavanı. Bu qədər bəsit, sadə, tez hazır olan bir piroqdur. İndi dadlandırmaq üçün üzərinə dondurucuya qoyduğum böyürtkənləri, amma mən böyürtkənləri şəkər tozu ilə qarışdırıb dondurucuda saxlamışdım. İndi piroqun üzərinə belə səptim. Artıq piroqumuz hazırdır. 160 dərəcədə yarım saata bişdi. Gözəl, dadlı, ləzzətli, asan bir piroq hazır oldu. İndi kəsək, baxmayaraq ki istidir, amma sizə göstərmək üçün tələsirəm və kəsirəm. Budur. İçi də belə puf puf bişib, yup yumuşaq, dadlı piroq. İndi servis edə bilərəm. İstədiyiniz formada, istədiyiniz ölçüdə kəsə bilərsiniz. Mən belə doğradım, romb formasında. Mən böyürtkənlə süfrəyə verdim, amma siz dondurmayla və yaxud da qaymaqla da süfrəyə verə bilərsiniz. Beləliklə bir asan resepti də sizinlə belə bölüşdüm. Allah süfrələrinizi bol ruzu və bərəkətli etsin inşallah. Hər kəs alıb bişirə bilsin, yiyə bilsin. Sağ olun, sağlıqla qalın. Allah əmanət olun. Sizi çox sevirəm.